Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammerin 20:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadam. Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin 26-cı günü Ukrayna Prezidenti Administrasiyası rəhbərinin müşaviri Aleksey Arestovic əhalini və hərbiçiləri data tutarşıya taktikasına uyğun hərəkət etmək və raket hücumundan sonra bir gün ərzində hücumun nəticəsini əks etdirən foto və videolar dərc etməməyə çağırır. Onun sözlərinə görə bu, rusların işini asanlaşdıracaq. O, lənətlənmiş çarizmə müqavimət göstərən Gürcü Epos'un məşhur ədəbi qəhrəmanı idi, deyə Arestovic bildirib. Kevin Podolsk rayonunda raket hücumu nəticəsində həlak olanların sayı 8 nəfərə çatıb, məlumatı Ukrayna mətbuatı yayıb. Partlayışlar bir neçə binaya ziyan vurub və onları yandırıb. Hazırda hadisə yerində axtarış xilas etmişləri davam etdirilir. Ticaret mərkəzinin ərazisinə ziyan dəyib. Bundan əvvəl Ukraynanın hava hücumuna müdafiə sisteminin havada olan naməlum obyektə atəş açısığı bildirildi. Yerli media həmçin Ukrayna zenit silahlarının Rusiya hərbçilərinin atdığı raketi vurduğunu yazır. Rusiya və Ukrayna prezidentlərinin hələ də deməyə sözləri yoxdur. Rusiya-Ukrayna danışıqları ilə bağlı hələlik razılaşma mövcud deyil. Bu sözləri Rusiya mətbuatını dərc etdi, Rusiya prezidenti mətbuat katibi Dmitri Peskov deyib. İki prezidentin görüşündə söhbətə başlamaq üçün ev tapşırığını yerinə yetirməliyik. Daha doğrusu, danışıqların nəticəsini razılaşdırmalıyıq, Peskov bildirib. Peskovun sözlərinə görə indiki mərhələdə Rusiya-Ukrayna danışıqlarında ciddi irəliləyiş mövcud deyil. Başnazir Ukraynada həlak olan Gürcüstan vətəndaşlarının ailələrinə başsağlığı verir və Ukrayna xalqı ilə həmrəyliyini bildirir. Dünya müharibəni bitirmək üçün hər şeyi etməlidir, deyə İraqli Qarabaşvili jurnalistləri deyib. O, Gürcü hərbçilərinin cəsarətlə danışı və 2008-ci il müharibəsini xatırlayıb. Georgi Varşadze Milli Təhlükəsizlik Şurasının genişləndirilmiş formatının yaradılması və ona müxalifət nümayəndələrinin cəlb olunmasını tələb edir. Strategiya qurucusu liderinin sözlərinə görə Rusiyanın təcavüzü nəticəsində dünya gündəmi və geosiyasi vəziyyət tamamilə dəyişib və heç bir ayrıca siyasi qüvvə, o cümlədən Gürcü arzusu Gürcüstanda sülhə təminat verə bilməz. Avropa İttifaqı Rusiyaya qarşı yeni sanksiyalar tətbiq etməyə hazırlaşır. Brüsseldə Ukraynada davam edən hərbi əməliyyatlar müzakirə edilir. Avropa İttifaqı ministerialının iclasına Xarici İşlər və Müdafiə Nazirləri Ukraynaya necə kömək etmək və xüsusilə enerji sahəsində hansı əlavə məhdudiyyətlərin tətbiq ediləcəyi ilə bağlı mövqe nümayiş etdirdilər. Biz təkcə 1,2 milyard avro makromaliyyə yardımını təsdiqləməmişik, həm də bu yardımın yarısını ayırmışıq. Bu da Ukraynanın artıq 600 milyon avroya sahib olması deməkdir, dedi qonşuluq siyasəti və genişlənmə üzrə Avropa komissarı Oliver Varhey. Onun sözlərinə görə nəticənin hazırlanması üçün Ukraynanın Avropa İttifaqına üzvlük ərizəsi üzərində iş aparılır. Litvanın Xarici İşlər Naziri qeyd edib ki, Litvada Gürcüstan və Moldovanın Avropa inteqrasiyasını dəstəklər, lakin Ukrayna Avropaya inteqrasiya baxımından ayrıca yola layiqdir. Böyük Britaniyanın baş naziri Ukraynaya dəstək üçün Kiyevə səfər edə bilər. Bu barədə Daily Mail yazır. Medianın məlumatına görə Britaniya Təhlükəsizlik Xidməti baş nazirinin müharibə bölgəsinə səfərini bəyənməsə də baş nazir getmək istəyir. Xatırladaq ki, Polşa, Çexiya və Sloveniyanın birinci şəxsləri ötən həftə Kiyevə səfər ediblər. Mixail Saakaşvilinin daha bir məhkəməsi və daha bir hökumə dəyişikliyi çağırışı. Saakaşvilin bugün büdcə və sahətlərinin mənimsəlilməsi ilə bağlı özünün itham olunduğu epizoddan əlavə müxalifətə də müraciət etdiyi bildirilir. Sabiq prezident komanda yoldaşlarının düzgün addımlar atmağa çağırıb ki, bu da Gürcü arzunun hökumranlığına son qoyulmalı deməkdir. Saakaşvili çıxışında Ukraynada davam edə müharibədə toxunub. Onun ifadələri və vəkillərin prosesin təxirə salması tələb izalda səs-küyə səbəb olub. Badri Badargatşvilinin qətlinin hazırlanması işi üzrə növbəti məhkəmə prosesi. Tərəflər bugün giriş sözü ilə çıxış ediblər. İttiham tərəfinin fikrincə təqdim olunan sübutlar Badargatşvilinin likvidasiyası planının işlərin hazırlanmasını təsdiqləyir. Müdafiə tərəfi deyir ki, işdə təqsirləndirilən şəxslərə qarşı heç bir sübut mövcud deyil. 2008-ci il oktyabrın 17-sində Gürcüstan Baş Prokurorluğu iş adamı Badri Badargatşvilinin həyatına
Suiqəs planı ilə bağlı məxfi qeydlər açıqlayıb. Onlara əsasən keçmiş yüksək rütbəli məmurlar Badri Patarqaçvili suiqəs etməyi planlaşdırdılar. İş üzrə Levan Kardava, Revaz Şiukaşvili və Georgi Merabişvili vəzifə səlahiyyətlərindən sui-istifadə və ağırlaşdırıcı şəraitdə qətlin hazırlanmasında ittiham olunurlar. Konstitusiya Məhkəməsi haqqında qanuna dəyişiklik edilir. Sənədə Gürcü arzusu hazırlayıb, təşəbbüs büronun sabahki iclasına baş tutacaq. Dəyişikliklər Konstitusiya Məhkəməsində iddia qaldırma prosedurlarına aiddir. O cümlədən mövcud qanuna görə Konstitusiya Məhkəməsində konkret hərəkətdən yox, iddia normasına şikayət verilir. Hakim komanda izah edir ki, bu norma qanunda öz əksini tapıb, Konstitusiyaya uyğundur. Gürcü arzusu isə dəyişikliklərin prezidentə qarşı yönəlmədiyini iddia edir. Gürcüstanda yaşayan azərbaycanlılar bugün Novruz bayramını qeyd edirlər. Novruz yeni gün və yazın gəlişi deməkdir bəzi ölkələrdə yeni il bayramı. 2010-cu ildə BMT-nin Baş Assambleyası Novruzu beynəlxalq gün kimi tanıdı. UNESCO-nun 2009-cu il sentyabrın 28-dən keçirilən samitində Novruz rəsmən bəşəriyyətin qeyri-maddi mədəni irs siyasına daxil edilib. Həmçün Gürcüstanda Novruz bayramı 2010-cu ildə ümumi bayram elan edilib. Bugün beynəlxalq Down sindromu günüdür. Tarixin qeyd olunması Gürcüstanda qoşulur. Tbilisi Sagrobulusu Down sindromlu uşaqların yaratdığı əsərlərdən ibarət sərgi satış təşəbbüsü ilə çıxış edir. Toplanan pul Ukraynalı uşaqlara kömək üçün bağışlanacaq. Tədbir iştirakçıları Gürcüstanda Down sindromlu insanların çətinlikləri və ehtiyaclarından danışıblar. Bugün həmçinin Gürcüstanda jurnalistika günüdür. Veteranların işləri üzrə dövlət xidmətinin nümayəndələri bu münasibətlə Gürcüstanın birinci kanalında idilər. Onlar Gürcüstanın birinci kanalına məkdaşlarını Gürcüstanın jurnalistikası günü münasibəti ilə təbrik edib. Ukraynada müharibə başlayan döyüş əməliyyatlarını işıqlandıran jurnalistlərə və operatorlara rəmzi hədiyələr təqdim ediblər. Bu sizə bugünü çatdıracağım son xəbəri də sizinlə sabah edək. Sağ olaşıram, sağ olun, salamat qalın. We'll be right back.